Həqiqətən də 19 may mitinginə müddət baxımından az qaldı. Azərbaycan hakimiyyəti ciddi fikirləşməlidir. Əvvəlki səhv qərar təkrarlanmamalıdır. Çünki biz açıq danışırıq, elə sizin efirinizdən də bütün cəmiyyətə mesajımızı çatdırırıq. O cümlədən Azərbaycan hakimiyyətinə də bu mesaj çatmış olur. Biz açıq deyirik ki, bugün təkcə Milli Şura tərəfindən təyin olunmuş mitinglərin taleyi həll olunmur. Bugün həm də hökumətin növbədən kənar keçirməyə hazırlaşdığı parlament seçkilərində taleyi həll olunur. Baxın, biz aprel ayının 5-dən bu kampaniyaya başlatmışıq və o vaxtdan çalışırıq ki, Azərbaycanın gündəmində həm də parlament seçkilərinə hazırlıq olsun. Çünki bizim mitinglərin tələblərində elə ilk sırada seçki islahatı gəlir. Biz seçki islahatı tələb edirik ki, ölkədə keçiriləcək parlament seçkilərində müxalifətin iştirakı mümkün olsun. Ölkədə nəhayət rəqabətli seçki keçirilsin və biz orada iştirak eləyə bilək. Azərbaycan hakimiyyəti anlamalıdır. Biz artıq üçüncü dəfədir miting təyin edirik və hər dəfə izah edirik ki, əgər siz siyasi məhbusları azad etməyəcəksinizsə, əgər siz sərbəst toplaşma azadlığını təmin etməyəcəksinizsə, o halda bizim deməli seçki komissiyalarında da təmsilçiliyimiz mümkün olmayacaqsa, bizim müxalifət olaraq seçkiləri boykot etməkdən başqa yolumuz qalmır. Bəli, biz açıq danışırıq bu barədə. Əgər bizim bu minimum şərtlər də yerinə yetirilməyəcəksə, o zaman hansı adla biz seçkilərə qatıla bilərik? Nə deyib qatıla bilərik? Əgər elementar rəqabət imkanı yoxdursa, miting keçirə bilmirsən, 300 nəfərə qədər siyasi məhbus həbsxanada, seçki komissiyalarındakı prosesə də nəzarət edə bilmirsən, o zaman bu prosesə biz nə adla iştirak edə bilərik? Biz mövqeyimizi açıq ifadə edirik, bəli. Bugün təkcə mitinglərin taleyi həll olunmur, həm də seçkilərin taleyi həll olur. Və Azərbaycan hakimiyyəti artıq, belə deyək, özü üçün seçim eləməlidir. Yenədənmi rəqabətsiz, təyinatlı seçki keçirdib, beynəlxalq birliyin qınağına məhkum olsun? Yenədəmi Azərbaycan parlamentinin mandatını Avropa Şurası Parlament Assambleyası tanımasın? Yoxsa nəhayət dünyadakı bu gedən qlobal dəyişikliklər nəzərə alınsın, Azərbaycanda da nisbi də olsa bir yumşalma başlasın? Axı Azərbaycan hakimiyyəti nə vaxta qədər dünyadakı bütün bu demokratikləşmə trendinə qarşı müqavimət göstərəcək? Axı indi o hökumətin acizənə şəkildə atdığı o müqavimət addımları ciddi deyil axı. Kongo ilə, Cibuti ilə, indi Qambiya ilə birləşmiş qərbin qarşısında Azərbaycan müdafiə xətti quracaq. Kuba ilə, Misirlə, Əlcəzairlə, harada dünyanın arasında bir avtoritar rejim varsa, Belarusla, Rusiya ilə birləşib demokratik dünyanın qarşısında müdafiə xətti quracaq Azərbaycan hakimiyyəti. Azərbaycan hakimiyyəti anlamalıdır ki, xalqla, dünya birliyi ilə bu konfrontasiya siyasətinin sonu yaxşı deyil. Ona görə də ən doğru qərar bu olar ki, əvvəlcə 19 may mitinginə razılıq verilir. Nəhayət Azərbaycanda insanların dinc etiraz imkanları yaranır. Sonra da digər tələblər yerinə yetirilir və Azərbaycanda rəqabətli seçkilərin imkanı yaranmış olur. Baxın, Azərbaycan hakimiyyəti məsuliyyətli şəkildə bunu düşünməlidir. Düşünməmək böyük bir məsuliyyətsizlikdir və təkcə Azərbaycan üçün yox, əmin eləyirəm ki, özlərinə də pislik eləmək deməkdən ibarətdir. Bizim mitinglərlə bağlı qərarımız əlbəttə ki, ölkədə bir çox şeyləri dəyişir, təsir eləyir. Biz öncədən millətimizlə açıq danışmışıq ki, biz bu mərhələdə hakimiyyətin razılıq verməsi ilə kütləvi böyük mitinglər eləmək istəyirik. Yəni bizim bu günləri biz o sosial sifarişi görmürük ki, o bir neçə min, bir neçə yüz cəfəçi razılaşdırılmamış aksiyalar eləsin. Çünki onu çox eləmişik, artıq xalqımız da başa düşür ki, o da vəziyyəti dəyişmir. Bu bir neçə yüz, bir neçə min adamın fədakarlığı ilə bu vəziyyət dəyişməz. Burada biz hamılıqla hökumətə təzyiq eləməliyik ki, nəhayət o qadağalar götürülsün. O qadağalar götürüləndən sonra xalq hamılıqla öz taleyinin həll olunmağında iştirak eləsin və biz ölkədə dəyişikliklərdə iştirak edək. Taleyimizin müəyyənləşməsində xalq olaraq biz iştirak edək. Yəni bizim taleyimizi hökumət bağlı qapılar arasında
arxasında həll eləməsin, yaxud hökumət başqa beynəlxalq qurumlarla danışıqlarda həll eləməsin, biz meydanlarda öz səsimizi ucalda bilək. Bizim məqsədimiz həm də budur. Bizim bu mitingləri gündəmə gətirməyimizin bir məqsədi də seçkiləri gündəmə daşımaqdır. Və istəyirik ki, o da tək bizim məsələmiz olmasın. Əziz həmvətənlər, biz o vaxta qədər rejimə ucalacağıq ki, sərbəst toplaşma azadlığında, ölkədə azad ədalətli seçki keçirilməsində, siyasi məhbuslara azadlıq tələb eləməyi də yalnız müxalifətin işi biləcəyik. Baxın, o vaxta qədər Azərbaycan xalqı bu prosesə qoşulmayacaqsa, bizim tək başına xalqın böyük dəstəyi olmadan bu prosesdə qalib gəlməyimiz gözlənilmir. Mən açıq danışıram sizinlə. Avtoritar rejimlərdə dəyişiklik xalqın gücü ilə olur. Xalq hamılıqla qoşulmalıdır bu prosesə. Ona görə də seçki tələbi də sizin tələbiniz olmalıdır. Baxın, əksəriyyət baxır, nəyə görə o Ermənistanda olan seçkidən bizdə yoxdur, nəyə görə o Gürcistanda olan seçkidən bizdə yoxdur, nəyə görə Türkiyədə olan seçkidən bizdə yoxdur. Mən təbii ki, özüm Avropanı demirəm də, o bizə çox uzaqdır, xəyal kimi görünür. Amma heç olmasa bu qonşuluğumuzda keçirilən nisbətən demokratik seçkilərdən bizdə niyə yoxdur? Nəyə görə o ölkələrdə xalqlar sayılır, biz sayılmırıq, bizim xalqımız sayılmır? Onu gərək siz hamınız o sualları publik verəsiniz. Danışasız, hamı danışmalıdır. Bu yalnız siyasi partiyaların işi kimi baxılmamalıdır. Yəni biz əgər bu seçki tələbi ilə mitingləri gündəmə gətirmişiksə, bu sizin hamınız üçün azad seçki tələb eləmək imkanıdır. Biz əgər bu tələbləri mitingimizin qətnaməsinə salmışıqsa və publik deyiriksə ki, biz siyasi məhbuslara azadlıq tələb eləmək üçün miting istəyirik. Biz seçki islahatı tələb eləmək üçün miting istəyirik. Biz Avrointeqrasiya tələb eləməkdən ötürü miting istəyirik. Biz uşaq pulu tələb eləməkdən ötürü miting istəyirik. Biz maaşların, pensiya və müavinətlərin artırılması tələbi ilə miting eləmək istəyirik. Biz quru sərhədlərinin açılması tələbi ilə miting eləmək istəyirik. Bu sizin üçün fürsətdir ki, siz bu tələbləri populyarlaşdırın. Yüz minlərlə insan bu tələbləri tələb eləsinlər. Hətta o mitingin keçirilməsinə pis variantı deyək də, hesab edək ki, bundan əvvəlki müraciətlərimizə yox deyilən kimi, lap pisini düşünək ki, bu dəfə də yox dedilər. Amma biz yüz minlərlə insan bu tələb irəli sürsək, bunun özü böyük bir iş olar. Azərbaycan hakimiyyəti anlayar ki, bu yalnız müxalifətin tələbi deyil, xalqın tələbidir. Baxın, əziz həmvətənlər, mən məcburam keçmişə bir ekskursiya eləyib, bizim kütləvi tələblərlə hökumətdən nələr isə xalq üçün ala bildiyimizi sizin yadınıza salıb. Bəli, əlbəttə ki, ilk növbədə yada düşür 19 yanvar mitingi. 2019-cu il 19 yanvar mitingi. O mitingdən sonra ölkədə nələr dəyişdi? Neçə milyard manatlıq sosial paketlər həyata keçirildi. Minimum əmək haqqı, pensiyalar, müavinətlər, demək, əlillərə verilən müavinətlər, qazilərə verilən müavinətlər, hər şey artırıldı. Problemli bank kreditləri ilə bağlı məsələlər. Uzun illər ərzində verilməyən həmin o şəhid ailələrinin qan pulları, onların sığorta pulları, hər şey dəyişdi, onların hamısı verilməyə başladı. Amma bu miting nəticəsində olmuşdu və həmin mitingdə biz 20-25, bəlkə də 30 min adam olmuşduq. Onun nəticəsində hökumət qorxuya düşüb 4 milyardlıq bir paket təqdim elədi Azərbaycan xalqına. Amma biz hətta mitinglərə nail olmayanda da mütəşəkkil kampaniyalarla nələrsə eləmişik, hökuməti geri çəkilməyə məcbur eləmişik. Əziz həmvətənlər, siz onları düşünün. Bir neçəsini sizin yadınıza salmaq istəyirəm mən. Məsələn, bilirsiniz ki, 2-ci Qarabağ müharibəsi bitər-bitməz Azərbaycan hökuməti neynədi? O müharibə şəraitində, döyüş vəziyyətində xidmətə görə 2-ci əmək haqqını ləğv elədi. Nəticədə nə oldu? Bizim o qəhrəman hərbçilərimiz maaşları onların yarıbayarı azaldı. Biz nə qədər kampaniya elədik bununla bağlı? Biz necə bir yüz minlərlə insanı səfərbər elədik bu kampaniyaya ki? Necə olur ki, bu insanlar həyatı bahasına torpaqlarımızı azad edirlər, bizim milli qururumuzu bərpa edirlər. Amma siz deməli, müharibə başa çatar çatmaz, bu nankorluğu eləyib onları ikinci əmək haqqından məhrum edirsiniz. Həm də axı sonradan tarix də göstərdi ki, biz haqlıydıq. İkinci Qarabağ savaşından sonra 300 nəfərə qədər biz əlavə şəhid vermişik. Güya döyüş vəziyyəti aradan qalxmışdı. Bizim bu tələblərdən sonra yadınızdadır. Bizim ən azı hə
hərbçi həmvətənlərimiz bunu bilirlər. Aylar sonra hökumət məcbur oldu, onların əmək haqqını 50% qaldırdı. Deməli, tam qaldırmadı, tam bərpa eləmədi. Yenə də onlar borclu qaldılar. Amma 50% qaldırdı. Sonra biz kampaniyanı davam elədik, bir müddət bundan əvvəl 20%-ə qaldırdılar. Yəni biz bir neçə illik kampaniya ilə hökumətin bizim hərbçilərdən aldığının geri qaytarılmasına nail oldu. Bəs bu 80 manat veteran müavinəti var. O barədə danışmağa da adam utanır. Həyatını qurban vermiş oğullarımıza bu hökumət əli əsə-əsə 80 manat müavinət verir. Gedib Kongoda kənd təsərrüfatını inkişaf elətdirirlər. Neftarma zavodu tikirlər. Dünyanın 80 ölkəsinə maddi yardım edirlər. Amma Azərbaycan torpaqlarını azad etmək naminə həyatını qurban vermiş, ölümün gözünün içində dik baxmış bizim veteranlarımıza 80 manat pul verirlər. Güya onu verirdilər. Bax, onu yadınıza salmaq istəyirəm. Güya onu verirdilərmi? Biz o qərarın çıxması üçün nə qədər təkid elədik. Sonra o qərar çıxdı, səhv eləmirəmsə 10 ay, bəlkə də 1 il. İndi unutmuşam, ayları səhv sala bilərəm. 1 ilə qədər müddətdə həmin o müavinətləri vermədilər. Yenə də bizim kampaniyalar və nəhayət heç olmasa o 80 manatı verdilər bizim veteranlarımıza. Yaxud biz xatırlayaq, həmin o pandemiya vaxtı 600 min nəfər adama 4 ay 190 manatdan pulun verilməsi üçün biz nə qədər kampaniya apardıq? Elə mənim internetim onun qurbanı olmadı. O zaman biz apardığımız bu kampaniya nəticəsində siz hamınız həyəcanlandınız. Bizim canlı baxışlar oldu, 20 minə çatdı canlı yayın baxışları. Və hökumət mənim internetimi kəsdi, cəbhəçilərə, milli şuraçılara qarşı repressiyalara start verdi. Amma anladı ki, xalq istəyir bunu, xalq. O sizi gördü, sosial şəbəkələrdə gördü sizi. Və nəticədə heç olmasa o 600 min nəfər ən ağır vəziyyətdə yaşayan insanlarımızın nəsə yüngül bir formada, əlbəttə ki, o da çox cüzi bir pul idi. Amma heç olmasa onu biz ala bildik. İndi əziz həmvətənlər, başqa nümunələr də çoxdur. Biz tələb eləməliyik. Baxın, biz neçə müddətdir kampaniya edirik ki, necə olur ki, heç bir təbii resursu olmayan Gürcüstan öz onkoloji xəstələrinin hamısının maliyyələşməsini dövlət hesabına həyata keçirdir. Amma başından pul tökülən Azərbaycan, yəni bunu başqa cür necə izah eləmək olar? Heç nə eləmədən, faktiki Allah Təala verib bu Azərbaycan xalqına bu sərvəti, bunlar da əl qoyublar, 100 milyardlarla o neftdən qazdan pul gəlir. Nə qədər talan eləsələr də rezervlər də arta-arta gedir. Amma bu qədər pulu olan ölkədə demək olar ki, il bəyin 58-60 min arası dəyişir Milli Onkoloji Mərkəzdə qeydiyyatda olan onkoloji xəstələrin sayı. Allah olmayanlardan uzaq eləsin. Bilirsinizmi, o onkoloji xəstələrin olduğu ailələr hansı əziyyəti çəkirlər? Onlar bir tərəfdən öz əzizlərinin günü-gündən qısalan ömürlərinin dərdini çəkirlər. O biri tərəfdən isə onlar elə bir yoxsulluğa düşər olurlar ki, evini satan kim, ağır kredit altına girən kim, əlində ovcunda olan hər şeyi itirən kim, onlar iki qat müsibətə düşər olurlar. Azərbaycan hakimiyyəti bu günə qədər o onkoloji xəstələrini buraxıb taleyin ümidinə, o ailələr məhv olur. Təkcə ailənin bir fərdi məhv olmur. Birini o namərd xəstəli aparır. Digərlərinin də ömrünü, xoşbəxtliyini, həmin bu borc, pul xərcləri aparır, məhv eləyir. Həm əzizini itirir, həm varidatını itirir. İndi nə olub? İndi başlayıblar danışmağa ki, aha, Azərbaycan da bəlkə, deməli o tibbi sığortaya əlavə elədi onkoloji xəstələri. Demək lazımdır, tələb eləmək lazımdır, əziz həmvətənlər. Tələb eləmək lazımdır. Yoxsa ki, mən bilirəm belə nümunələr var. İndi siz baxırsınız, sizə aid deyil deməli bu. Amma mən bilirəm belə nümunələr var ki, Azərbaycan vətəndaşlarının arasında o bir tikə çörəyə möhtac olan insana öz dərdi haqqında danışırsan, o kanalı dəyişir. İstəmir ki, o sosial mövzular aparıcı olsun. Baxın, sizin üçün fürsət yaradılır ki, biz uşaq pulu tələb edirik, hamılıqla qoşulun, 2,6 milyon uşağa uşaq pulu düşür Azərbaycanda. Yəni 18 yaşın altında olan 2,6 milyondan artıq uşağımız var. Görün, nə qədər valideyindir? Milyonlarla valideyindən gedir də söhbət, eləmi? O valideynlər heç olmasa. Yaxşı, özün uşağın olmayanda sən bunu istəməyəcəksən, millətin övladı üçün, sən də istəməlisən. Amma birbaşa o valideynlər, hansını ki, onun çox ciddi ehtiyacı var uşaq puluna. Övladı
yarımaz yaşayır. Nimdaş paltarlarla yaşayır. Vitaminlər qəbul edə bilmir. Xəstələnəndə müalicə oluna bilmir. Dərd çəkir o valideynlər. Bənləri bükülür onların o məşəqqətin altında. Amma heç olmasa bu sosial şəbəkələrdə bir haqqını tələb elə. Qoşul bu kampaniya. Uşaq pulu tələb elə. Sənin üçün, əziz soydaşım, sənin üçün uşaq pulu istəyirik. Sən də ora bir amindir. Bir heç olmasa bu çıxışları bir bəyən, paylaş. Denən ki, mən də istəyirəm, mənim 2, 1, 3 övladım var, mən bu çətinliyi çəkirəm. Biz pensiya yaşlarının aşağı salınmağını istəyirik. Biz müxtəlif o maxinasiya, dələduzluq mexanizmləri ilə insanların pensiyadan məhrum edilməsinə etiraz edirik. Biz 100 minlərlə əlinin müavinətdən məhrum edilməsinə etiraz edirik. Həmin o əlil, qardaş, bacı, övladlarımızı da öz haqqını uğrunda səsini ucaltmağa çağırırıq. O pensiyaya, pensiyadan məhrum edilmiş soydaşlarımızı da bir kəlmə, mən də pensiya istəyirəm deməyə çağırırıq biz. Bizim üçün bunun hamısı bir fürsətdir, əzizən vətənlər. Bu miting sizə imkan yaradır. Hamınıza, bütün azərbaycanlılara imkan yaradır ki, gəlin biz bu sosial tələblərimizi gündəmin əsas mövzusu eləyək. Baxın, deməli, xəbəriniz var yəqin ki, bütün ilin əvvəlindən bəri Azərbaycan neftinin qiyməti çox yüksəkdir. Büdcədə nəzərdə tutulduğundan çox baha satılır. Və büdcəmizdə böyük bir profisit yaranır. Profisit nədir? Yəni artıq pulda, nəzərdə tutulandan artıq gəlir. Neftin qiyməti baha olub, milyardlarla artıq pul gəlir. Və qanuna görə yenidən baxmalıdırlar büdcəyə. Ötən ildə var idi bu. Nə edilər? Onu korrupsiya xərclərinə yönətdilər. Xalqa vermədilər. Səsinizi ucaldın ki, həmin o büdcədəki o milyardları bölüşdürəndə onun 70%-ini yenə də təmir tikinti adı altında korrupsiya büdcəsinə ödəyəndə heç olmasa bir 30-40%-ini də sizin maaşların, pensiyaların, müavinətlərin verilməsinə yönəltsinlər. Ona görə də əziz həmvətənlər bilmək lazımdır ki, bugün bizim təyin elədiyimiz bu mitinglər, əgər hətta pisini deyirəm mən hələ belə deyə açıq deyirəm ki, müəyyən qədər ümidim var. Çünki Azərbaycan hökuməti anlamalıdır ki, çox böyük səhv eləyəcək. Əgər axıra qədər mitinglərə imkan verməyəcəksə, bu növbəti qeyri-legitim parlament deməkdir. Növbəti dəfə ölkənin daxilində gərginlik deməkdir. Və indi ola bilsin ki, hal-hazırda o sosial sifariş yoxdur, amma bir gün sosial sifariş olacaq, biz heç bir razılıq da gözləmədən meydanlara da axışacağıq. O da olacaq, əmin eləyirəm sizə. Və bunu hökumət də bilir və bilməlidir. Deməli, indi əgər razılıq verməsələr mitingə, böyük səhv eləyəcəklər. Ona görə də mən hələ də az da olsa ehtimal edirəm ki, bu səhvdən qaçsınlar və 19 mayda imkan versinlər ki, biz mitingi keçirdək və yeni bir dönəm başlansın Azərbaycan üçün. Amma laf tutaq ki, pisini deyirəm, heç razılıq vermirlər. Bizə kim mani olur ki, 100 minlər, milyonlar dediyim tələblərlə səfərbər ola? Kim mani olur ki, milyonlarla insan quru sərhədlərinin açılmasını tələb eləsin? Kim mani olur ki, Azərbaycanda çörəyə möhtac edilən həmin o taksi sürücüləri öz haqlarını kütləvi şəkildə tələb eləsinlər? Mən görürəm, rast gəlirəm, mənə də deyirlər, məlumat verirlər. Çoxlu indi bir trend yaranıb, çoxlu taksi sürücüləri müraciət edirlər İlham Əliyevə, xahiş edirlər. Xahişlə bu işlər düzələndir. Tələb eləmək lazımdır. Qazisi də tələb eləməlidir, taksi sürücüsü də tələb eləməlidir, kuryeri də tələb eləməlidir, işsizi də tələb eləməlidir, pensiya ala bilməyəni də tələb eləməlidir. Uşaq pul ala bilməyən də tələb eləməlidir. Sizin haqqınızdır. Heç kimə siz möhtac deyilsiniz. Sizin öz haqqınızı sizə vermirlər. Biz də deyirik ki, bax, biz öndə getməyə hazırıq. Durun, tələb eləyin. Biz sizin sözçünüz olmağa hazırıq. Biz danışacağıq həyatımız bahasına. Bəzən sağlamlığımız, bəzən azadlığımız bahasına. Danışırıq və danışacağıq. Tələb eləyirik və eləyəcəyik. Amma sizin də hamılıqla dəstəyiniz lazımdır. Bütövrüsdə bu prosesə dəstəyiniz lazımdır. Azərbaycanın xilası üçün hamının bu ölkədə hər bir Azərbaycan vətəndaşının öz səsini ucaltması lazımdır.